Bəşər tarixində mövcud olan hər bir millət özünü digər xalqlara məhz ana dili vasitəsilə sübut eləməyə çalışır. Ana dilimiz bizi keçmişimizə bağlayan, gələcəyimizə səsləyən mənəvi sərvətimiz və milli kimliyimizdir. Hər bir insanın öz xalqına, vətəninə sevgisi onun dilinə olan münasibəti ilə əlaqəlidir. Murad Bey, salam. Sağ ol, hoş gəlmisiniz. Necəsiz? Yaxşı. Necə gedir işlər? Təşəkkür edirəm. Normal. Murad Bey, elə ana dilimizə olan münasibətdən başlayaq söhbətimizə. Biz adətən Azərbaycan dilinin qayda qanunlarını, normalarını ali məktəb imtahanlarına hazırlaşanda daha çox öyrənirik. Sonrakı dövrlərdə sanki bizə lazım olmur. Əslində, dili bilmək hər zaman hamıya lazımdır. Digər bir tərəfdən bunu çox yaxşı vurğuladıq, çünki bu qəbul imtahanları məsələsini, çünki insanlar öz bilik haqqında danışanda həmin vaxtdakı hazırlıq səviyyəsindən danışırlar. Məsələn, danışırlar ki, mən Azərbaycanla 25 sualdan 25-dən cavab vermişdim, nə bilim 20-sinə cavab vermişdim filan. Ümumiyyətlə, buna mənim yanaşmam belədir ki, imtahana hazırlaşmaq bilik deyil, o sadəcə imtahana hazırlaşmaqdır. Dili öyrənərkən təkcə onun yazı qaydalarını öyrənmək lazım deyil. Orada orfoepiya da var, orada üslubiyyat da var və onun haqqında məlumat əldə edərkən və bu qaydalardan istifadə edərkən dili daha çox duymaq lazımdır. Çünki bizim dilimiz təkcə yazı qaydaları deyil axı, məsələn bizim dilimizdə əsərlər var, şeirlər var, gözəl ədəbiyyat nümunələri var. Elə insanlar var ki, məsələn, onlar riyaziyyatçıdır, fizikdir, çox savadlı insanlardır. Biz onlara Azərbaycan dilində yaxşı biliyə sahib deyirlər deyə savadsız damğası vura bilmərik. Bu insanlar da öz sahəsində çox savadlı insanlardır. Amma ümumiyyətlə, Azərbaycan dilinə, Azərbaycan dili biliklərinə olan münasibət bizi qane eləmir. Yəni, bu mənim ana dilimdir, mənim sahəm nə olursa olsun, öz ana dilimdə müəyyən qayda qanunları, normaları bilməliyəm. Ümumiyyətlə, dilin cəmiyyətdəki nüfuzundan asılıdır. Bəli. Dilin cəmiyyətdəki nüfuzu yüksəkdirsə, həmin dilə maraq və hörmət artır. Söhbət təkcə doğma dildən getmir. Deyək ki, ingilis dilinin cəmiyyətimizdəki nüfuzu yüksəkdir. Məlum səbəblərə görə. Kariyera ilə bağlıdır. Daha çox Bəli. İnkişaf eləmək, dünyaya çıxmaqla bağlıdır. Doğrudur. Eyni qaydada rus dili. Rus dili nəyə görə? Çünki elə SSRİ vaxtında rus dili bizdə çox geniş yayılmışdı. Elə indi də rus dilindən çox geniş kütlələrdə istifadə edirlər. Rus dilindən müəyyən mənbələri oxuyarkən texniki sahədə, istər digər sahələrdə çox vaxt əlaçsızlıqdan müraciət edirlər. Çox vaxt deyirlər elita dilidir. Türk dili hazırda istər türk filmləri, istər türk serialları, istər türk mahnıları bizim cəmiyyətimizdə çox geniş yayılıb və türk dili müəyyən dərəcədə deyərdim ki, romantiklik dilidir. Azərbaycan dilinin isə belə bir imici yoxdur, əfsus ki. Yəni, bu imici kim yaratmalıdır? Biz özümüz yaratmalıdır. Dilçilər cəmiyyət, yoxsa xalq? Hər ikisi yeri gəlmişdir. Dil qurumları ilə xalqın arasında daim əlaqə olmalıdır. Çünki xalq özü dilin inkişafında, dəyişməsində iştirak edir. Və dil qurumlarında işi odur ki, bunu tənzimləsinlər. Tənzimləmək üçün istər yeni sözlərin yaranmasında, istər qaydaların dəqiqləşdirilməsində hər zaman xalqla qarşılıqlı əlaqədə olmaq. Dilimiz bizik. Bəli, doğru istifadəçisi mu? Biziksə, onun inkişafına da biz kömək oluruq. Tamamilə doğrudur. Yəni, məsələn, deyək ki, alışqan sözü. Alışqan sözü bu dəqiqə istifadə olunur. Çox nadir hallarda işlərsə alışqan, doğrudur mu? Osta zajigalka deyirik. Bəli. İnsanları yandıran deyirlər ona. Bu artıq kollektivin düşündüyü bir sözdür. Yandıran sözü, səhv eləmişsiniz, lüğətdə var, amma nəyisə yandıran mənasındadır. Bizdə məhsama alışqan əvəz eləyir həmin sözü. Yəni, cəmiyyət psixoloji olaraq alışqanı qoydu kənara, yandırandan istifadə edir. Bu bir üsuldur, sözü yaratmaq üsuludur. Biz onları, məsələn, yaradırıq, cəmiyyət istifadə edir. Deyək ki, kivdə yayılır bu cür sözlər və dil qurumlarda buna reaksiya verərək sözü müəyyən dərəcə korrektə edə bilərlər, yaxud dəyişə bilərlər, daha uğurlu variant təklif edə bilərlər. Amma cəmiyyətlə dil qurumları arasında əlaqə olmayandan sonra, əlbəttə ki, dil qurumu hər hansı bir yeni sözü təklif etdikdən sonra cəmiyyət onun ilk növbədə tənqid yanaşacaq. Bəli, təbii ki. Və
bir şey de əlavə edeyim ki, lap yeni söz nə dərəcədə gözəl, uğurlu, uğursuz, yaxud gülməli, eybəcər olmağından asılı olmayaraq, söz istifadə etdikcə insan ona öyrəşir. Təbii ki, aktiv lüğətimizə daxil etdikcə o sözlərə öyrənirik və daha çox istifadə edirik, yayılır. Dillə bağlı ən çox narahat olduğumuz mənbəyimiz lüğətdir. Lüğətdə tez-tez olunan dəyişikliklərdir. Təbii ki, yeni sözlər gəlməlidir, yeni sözlər, alınma sözlər lüğətimizə daxil olur, amma o dəyişikliklər insanları biraz çaşdırır. Yəni biz məktəb vaxtından öyrəndiyimiz sözləri bu cür artıq yaddaşımızda saxlamışıq. Amma indi hər kəs əlində lüğət gəzə bilmir, hər sözün dəyişikliyini bilmir. Yəni bu çaşqınlıqlar yaradır. Razıyam, əslində sözlərin dəyişilməyi insanları lüğətə artıq qeyri-ciddi münasibət. İnamını azaldır. Göstərməyə sövq edir, bəli. Sözlərin dəyişilməyi bir kənara, mən ümumiyyətlə bunun tərəfdarı deyiləm sözlərin dəyişilməsinin. Amma elə sözlər də var idi ki, lüğətdə. Onları müəyyən dərəcədə formaya salmaq lazım idi. Və onların xalq arasında işlənməsi, nəzərə almaq lazım idi. Məsələn, pizza. Pizza sözü əvvəl pizza idi, aha, İndi pizzadır. Əvvəl pizza olanda, lüğətdə pizza olanda, hər yerdə pizza yazılırdı. Artıq qurum gördükdən sonra ki, bəs söz belədir və daha çox pizzadan istifadə olunur, onu pizza elədi lüğətdə. Hərçənd İtalyan dilində 2 z samitin işlə ts səsi verir. Məsələn, fantozzi, materazzi. Ki onların həmin soyadları da z yan-yanadır. Və gördüyünüz kimi artıq müəyyən dərəcədə tənzimləndi. Xalqın daha çox üstünlük verdiyi forma lüğətdə öz əksini tapdı. Dəyişildi söz, amma müsbət tərəfə dəyişildi. İmumişlək tərəfə. İmumişlək tərəfə, bəli. Yəni ki, bu müsbət və ya mənfi bu kiminsə fikrinlə razılaşıb, kimsə bu fikrinlə razılaşmaya bilər. Son orfoqrafiya lüğətində 90 mindən çox söz var və ora səhv yadında qalmışsa 10 minə qədər, yaxud 5 minə qədər, dəqiq sayı yadındadır, yeni söz əlavə olunub, neologizm əlavə olunub. Biz onları sadəcə təsadüfə rast gələ bilərik lüğətdə. Onların əlavə bir siyası yoxdur. Amma 90 min sözün içində də elə sözlər var ki, şəxsən şahidiyəm, baxmışam, bir sözün ismin hallanması variantları var. Bu lüğəti nə dərəcədə zənginləşdirir? Faydalı deyil. Təbii yəni, ki. Yəni bir sözə qrammatik şəkildə əlavə edərək lüğətə salmaq, mən başa düşməm nə dərəcədə doğru ola bilər. Leksik şəkildçi, çünki leksik şəkildçi sözə söz yeni mənalar verir, mənasına təsir edir. Ona görə də əlavə eləmək olar. Amma çox söz olsun deyə söz xatirinə söz əlavə eləmək lazım deyil. Lüğət ilk növbədə faydalı olmalıdır. Mənə lazım deyil, lap orada 100 min söz varsa və o 100 minin bir 30 mini cəmiyyətə lazım deyilsə və onların müəyyən böyük bir hissəsi danışıq dilində olan sözlərdirsə, deyək ki, jargonizmlərdirsə, dialekt sözlərdirsə, bunlara aid əlavə bir lüğət hazırlamaq olar. Yəni, danışıq dilinə aid bir lüğət olar. Necə ki, arfa-epiya lüğəti ilə arfa-qrafiya lüğəti ayrıdır. Bəli, əlbəttə terminlər lüğəti var. Ki, belə olmalıdır. Tamamilə doğrudur. Terminlər lüğəti var, onsa dialekt lüğəti var, müəyyən zonaların ləhcələrinin lüğəti var. Ləhcələr hər bir dilin əsas gözəl hissəsi, onun ləhcələridir. Bəli, bəli, əlbəttə. Oradakı əksər sözlər danışıq dilindən olan sözlər, yaxud dialektlər olacaqsa, o sözlər ancaq müəyyən adamlara fayda verəcək. Murad bəy, bizim ən çox rast gəldiyimiz səhvlər yolda olan elanlarda, bildiriş lövhələrində olur. Məsələn, bir uşaq anası ilə gedəndə yolda bir yazı oxuyur. Oradakı səhvin fərqində deyil. Azərbaycan fənnindən hazırlıq kursları. Həftədə 2 dəfə dərs. Əlaqə nömrəsi. Bu elanı yazan müəllimə övladınıza etibar eləyərsiniz. Özü də Azərbaycan dili müəllimi. Axı, niyə dilimizə ikinci dərəcəli münasibət göstəririk? İnsan öz dəyərini bilməyəndə başqalarından da dəyər ala bilmir. Dil də mənsub olduğu xalqdan lazımi dəyəri görməyəndə başqalarından da görə bilmir. İstənilən halda ziyandır.
cəmiyyətə ziyandır. Çünki insanın fotoqrafik yaddaşında o söz o formada qalır. Özündən asılı olmayaraq, yəni oxuyaraq demək ki, bu söz əslində belə yazılmalıdır. İlk növbədə bu səhv virus kimi yayılır. Mən düşünmürəm ki, kimsə Azərbaycanda, tutaq ki, hansısa bir ictimai yazı yerləşdirərkən orada ingiliscən nəsə yazsın və düşünmürəm ki, onu yoxlamasın. Mütləq yoxlayacaqlar. Çünki ingiliscənin nüfuzu var. Deyəcək, bu hansı bir savaddır məsələn ki, yazı. Nüfuzuna təsir edir o. Amma Azərbaycan dilində yazarkən ona nəzər yetirmirlər. Bilirsiniz nəyə görə? İlk növbədə çünki Azərbaycan dilində oradakı səhvə kimsə ona irad bildirsə, o ona cavab verəcək ki, sən hərfiyyənsən. Nə bilim, boş bikar adamsan. Bir hərfin söhbətini edirsən. Bir hərfin söhbətini edirsiniz. Bizim müəyyən dəyərlərimiz var, doğrudurmu? Bizim, məsələn, dövlətimiz, bayrağımız, vətənimiz və s. və müəyyən milli dəyərlərimiz var. Dil orada neçənci yerdə cəmiyyət üçün? Məncə, cəmiyyət bu sualı özünə verməlidir. Başa düşəndə ki, hansı yerdədir, onda artıq narahat olmağa məncə başlamalıdır. Çünki nə qədər ki, biz tutaq ki, elan yazılarında, ictimai yazılarda olan səhvi aşkar edən insanlara elə hərf söhbəti edən kim baxacaq? Deməli, bizim dilimizə, hörmətimizdə o səviyyədədir. Ki, kimsə dilə diqqət tələb edirsə, deməli, o boş şeyin söhbətini aparır. Siz Facebookda çox məşhur bir səhifənin təsisçisisiniz, Grammar Azi səhifəsinin və çox faydalı işlər görürsünüz. Elə qurumlar var, elə saytlar var, sosial platformalar var ki, hətta televiziyalarda belə gedən səhvləri siz şərhdə qeyd edirsiniz. Amma bu zaman etiraz olunarsa və yaxud səhv düzəlməzsə, bunu hətta profilinizdə paylaşırsınız. Bəli, bu əslində etiraz və ya səhvin düzəlməməsinə bir cavab deyil. Dırnaq arası cəza deyil. Mən çünki elə bir söz sahibi yaxud vəzifə sahibi deyiləm ki, kimisə nəyəsə görəcək. Xeyr, mən ümumiyyətlə belə bir şey özümə qadağan edərəm. Marifçilik xarakter. Bəli, əlbəttə. İlk növbədə şərhlərdə bildirilir. Təkcə mən yox, səhifəmizin komandasının digər üzvləri tərəfindən də. Səhv düzəldilməsə, bəli, paylaşılır. Amma ona görə yox ki, baxın, həmin adam səhvi düzəltməyib. Onun üçün paylaşılır ki, həmin səhifənin izləyiciləri bir sözün yazılma qaydasını praktiki nümunə əsasında görsünlər. Yəni, bəli. Məsələn, tutaq ki, hallanması, hansı şəkilçi qəbul etməsi, düzgün yazılışı. Məsələn, mən hansısa bir sözün yazılışını paylaşmağı unuda bilərəm, heç paylaşmaya da bilərəm. Amma hansısa bir səhifə onu səhv formada yazdıqda artıq bir göstərirəm insanlara ki, baxın, bu cür sözü nümunədəki bəs müəyyən səhv yazılışına rast gəlmək olur. Və əslində bu cür yazılır və bu nümunə əsasında. Sözün hallanmasından danışmışkən, Murad bəy, bu dəqiqə bütün sosial şəbəkələrdə, ümumiyyətlə, müsahibələrdə ən çox aktual mövzu olan bir sözdən danışmaq istəyirik. Bugün qürurla deyə bilirik ki, biz artıq Qarabağımızda, Xankəndidə öz bayrağımızı ucaltmışıq. Amma bu mövzu ətrafında mübahisələr bitmir ki, biz bu sözü Xankəndinə yazaq, yoxsa Xankəndiyə? Mənim fikrimi soruşursa Xankəndiyə. Xankəndiyə, Xankəndidə, Xankəndidən. Çünki? Çünki bu toponim. Baxmayaraq ki, ikinci növtəni söz birləşməsinin konstruksiyası əsasında yaranıb, bu söz hallanarkən vahid söz kimi hallanmalıdır. Çünki dilimizdə digər yer adları da var, məsələn, pirallahı. Pirallahı ya, pirallahına demirik, doğrudurmu? İlk dəfə bu söz haqqında paylaşımı 2020-ci ildə etmişdim, vətən müharibəsi vaxtında. Və paylaşımı tərtib edərkən, ilk növbədə məsələn lüğətə baxıram və s. Elə araşdırma apararkən xəbər mətniyinə rastlaşdım ki, Dilçilik İnstitutunun əməkdaşından soruşublar ki, necə olmalıdır və onların mövzusu Xankəndində, Xankəndinə, Xankəndindən və s. və ilaxır. Həmin insan da fikrini bundan əsaslandırmışdı ki, bu bəs ikinci növtəni söz birləşməsi əsasında yaranıb, ikinci növtəni bəs belə olmalıdır. Bəzi hallar var ki, biz özümüz müəyyən ikinci növtəni söz birləşməsi konstruksiyası əsasında yaranmış mürəkkəb sözləri elə ikinci növtəni söz birləşməsi kimi hallandırırıq. Eynən. Məsələn, ayaqqabılar. Ayaqqabılar deyirik, doğrudurmu? Bir də o köpək balığı. Köpək balığılar demirik. Rastlaşmazsınız bu sözlər. Bəli. Amma köpək balıqları deyirik. İkinci növtəni söz birləşməsi kimi hallandırırıq. Cəmiyyət sadəcə psixoloji olaraq demək olar ki, köpək balığını ayaqqabı kimi hallandırmağa sanki hazır deyil. Köpək balığılar məsələn deyil, doğrudurmu?
sözümün canı nədən ibarətdir. Amma Xankəndi o məsələ var ki, biz artıq, elə sizin sözünüzə qüvvət, artıq 30 ilə yaxındır ki, bu sözə həsrət qalmışdıq. Mən 1992-ci ilə aid bir mənbə tapmışdım. Bu, Britaniya parlamentinə müraciət idi. Orada Xankəndində kimi sözlər yazılmışdı. Bu deməkdir, yəni 90-cı illərdə bu söz bizdə bu cür işlənirdi. Bəlkə də Xankəndidə də işlənirdi. Amma Xankəndində, Xankəndindən formasında işlənirdi bu söz. Ona görə bu cür çaşqınlıq yaranıb. Halbuki Xankəndidə, Xankəndiyə forması doğrudur. Bizim bu sözün üzərində bu qədər mövzular açmağımız, mübahisələrimiz, müzakirələrimiz bu həsrətdən irəli gəlir. Biz o qədər onun həsrətini yaşamışıq ki, bəzən deyirik ki, Xankəndinə deyək, Xankəndiyə deyək, amma orada olaq. Hər zaman, ora gedə bilək. Hər zaman belə müzakirələrdə, bəli, əvvəllər elə 2020-ci ildə o müzakirə olarkən hər zaman bir neçə nəfər yazırdı ki, fərqi yoxdur necə yazılsın, amma əsas odur ki, bayrağımız orası. Bəli, amma indi elədir ki, fərqi yox necə yazılsın, əsas odur ki, artıq oradayıq. Murad bəy, bizim çox vaxt orfoqrafiya qaydalarında elədiyimiz səhvlər sözlərin kökünün doğru bilməməyimizdən irəli gəlir. Məsələn, çox vaxt işlədirik doğrudan, əslində doğrudan olmalıdır. Çünki sözün kökü doğrudur. Yanlış sözündə çox yanılırıq, çünki burada sözün kökü yanılmaq sözündəndir. Daha çox hansı bu kimi sözlər səhv yazılır? Məsələn, kirpik, kiprik yazılır. Doğrudur, hətta müəyyən mahnılarda da, məsələn, kipriklərin oxdur. Amma kirpik yazılır. Bəli, kirpik yazılır. Hansısa sözün doğru yazılışını yadda saxlamaq üçün, məndə də hər bir insanda olur ki, müəyyən sözlər var. Nə qədər də yadda saxlamağa çalışsaq da, o söz insana əziyyət verir. Hər dəfə yazarkən belə yazılmışdır. Məşhur sözü, layihə sözü. Nə eləmək lazımdır? Müəyyən əlavə olaraq qarşılıq bir söz qoymaq lazımdır ona ki, onu yadda salaraq bunu doğru yazsın. Məsələn, kirpi sözünün doğru yazılışını yadda saxlamaq üçün, yoxsa kiprik, yoxsa kirpi, kirpi sözünü yadda saxlayın, kirpi. Məsələn, əskik yoxsa əksik yazılır. Onu yadda saxlamaq üçün əski sözünü yadda salın. O qədər var ki, səbir yoxsa səbir, töhfə sözü, töhvə yazılır yoxsa töhfə. Murad bəy, bizim yazıda ən yaralı yerimiz, mən hesab eləyirəm ki, dadələrin bitişik və ya ayrı yazılmasıdır. Ədad kimi, bağlayıcı kimi, yoxsa şəkilçi kimi? Bunu necə ayıraq? Sadəcə ən asan üsulu ədatın bağlayıcının və şəkilçinin nə olduğunu bilməkdir. Yer bunu bilməyən adamlar çoxdur. Bunu bəli. Tələffüzlə ayırmaq mümkündür. Bəli. Ən azından. Tələffüzlə ayırmaq mümkündür və kiməsə bunu izah etmək üçün də vurğunun nə olduğunu izah etmək lazımdır. Məsələn, da və də şəkilçi olanda, tutaq ki, Avropa mənşəli yaxud xarici mənşəli sözlərdə vurğu onlara düşür. Məsələn, evdə deyiriksə, evdə. Azərbaycanda, doğrudur mu? Argentinada. Amma orada, yəni Azərbaycanda, evdə, burada vurğu dənin, dağının üstünə düşürsə, Argentinada dağının üstünə düşmür. Əgər bütün qaydaları bir kənara qoysaq, indi insan bilmir də, bir məfhum digərinə aiddirsə, digərinin daxilindədirsə, üstündədirsə, içindədirsə, fərqi yoxdur. Deməli, da və də bitişi yazılır. Qalan bütün hallarda ayrı. Vəssalam. Yəni, məsələn, evdə, yəni evin daxilində, doğrudur mu? İyunda, iyulda. Yəni, iyunun daxilindədir bu tarix, gün. İyulda, onun daxilindədir. Azərbaycanda, İtaliyada. Hamısı yəni, nəyinsə yerini bildirir, doğrudur mu? Yerli halda. Deməli, da və də bitişik yazılır. Bizim bu rahatlığımız mənə elə gəlir ki, öncə bizim öz aramızda olan ünsiyyətlə bağlıdır. Yəni, məsələn, hamımızın telefonumuzda WhatsApp tətbiqi var da. Müxtəlif qruplar var, müxtəlif müzakirələr olur, valideynlər, müəllimlər, iş yoldaşları qruplar yaradırıq. Öncə rahatlığımızı burdan başlayırıq. Yəni necə istəyirik yazırıq və deyirik ki, bir-birimizi onsuz da başa düşürük. Sonra həmin adamların başqa-başqa sosial platformalarda öz profilləri var. Hər kəsin özünün şəxsi tribunası var, çıxış eləməyə imkanı var. Həmin səhvləri gətirib orada eləyirik. Bu artıq bizim öz qrupumuzda deyil, bütün sosial şəbəkədə yaydığımız səhvlərdir. Dildən istifadə insanın nüfuzunun bir hissəsidir. İnsan imicinin bir hissəsidir. Və insan Azərbaycan dili biliyini öz imicinin bir hissəsi kimi görmürsə, bu artıq problemdir. Bir insan yazı yerləşdirirsə, bir şirkət elan yerləşdirirsə, nəzərə almalıdır ki, necə ki yazı tərzi onun nüfuzunun bir hissəsini göstərir. Yəni o öz işini, öz imicini necə qiymətləndirirsə, elə də yazı yazmalıdır.
Murad bəy, təşəkkür edirik. Çox sağ olun maraqlı söhbətə görə. Siz sağ olun ki, dəvət elədiniz. Devizi Azərbaycan dilimizi qorumaq olan Grammar Asiya'da işlərində uğurlar arzulayıram. Təşəkkür edirəm sizə də. Qarşıqlıq. Doğma ana dilimiz qədim kitabələrdən üzü bu yana çətin, uzun, qürurlu bir yol keçib. Azərbaycan xalqının həmrəli simvolu olan ana dilimiz bugün qürur yerimizdir. Dil yalnız ünsiyyət vasitəsi, ictimai hadisə deyil. Dilimiz taleyimizdir. Taleyimizə biganə qalmayaq.